Bərabər hüquqlar, bərabər imkanlar prinsipinə söykənən əlil qadınlar Gəncədə bir araya gələrək gördükləri işin hesabatını veriblər. Həyata keçirilən layihələrin imkanları məhdud olan qadınların cəmiyyətə inteqrasiyası, məşğulluğunun təminatı baxımından əhəmiyyəti qabardılıb. Göz oxşayan əsərlər yaratdıqca insan mənən də olsa zövq alır. Ona görə məncə heç bir insan heç nəyə qapılmamalıdır ki, ən azından öz gələcəyini, arzularını, özü ayaqları üstündə durmağı bacarmalıdır. 22 yaşlı Aysel Gəncə Dövlət Universitetinin təsvir incəsənət fakültəsində təhsil alır. Daha çox insan tabloları onun diqqətini çəkir, bir də təbiət mənzərələrini yaratmağı sevir. Fiziki imkanları məhdud olsa da, özünü cəmiyyətin bir parçası hesab edir. Əlil Qadınlar Cəmiyyətinin Gəncə Regional Şöbəsinin 3229 qadın üzvü kimi. Özüm kimi əlilliyi olan insanlara demək istəyirəm ki, heç vaxt əllərini həyatdan üzməsinlər. Əlil olmaq o demək deyil ki, həyat bitdi. Biz başqa şeyləri də bacara bilərik. Sadəcə bu istedadı öz içimizdə axtarmalıyıq. Burada olan hər bir xanımın öz istedadı var. Yəni biz də çalışırıq ki, o hər istedadı olan xanımları üzə çıxarmaq. Onlar da bizə qoşulsunlar. Yəni onlar da unudulmasınlar əlillər. Yəni bizlə onlar üçün də həyat gözəldir, var. Biz necə sağlam insan üçün həyat necə varsa, onlar üçün də var. Həyatın gözəl olduğu artıq 15 ildir cəmiyyətə üzv olan qadınlar aşılanır. Cəmiyyətə inteqrasiya, hüquqlarının müdafiəsi, həyat tərzinin yaxşılaşdırılması, hətta beynəlxalq təcrübə mübadiləsi də əlil qadınlar üçün əlçatandı. Peşə hazırlığı üzrə kurslar, yaradılan teatr truppası istedadlarının üzə çıxarılması ilə yanaşı, onların əlaqələrinin genişlənməsinə də imkan yaradır. Gürcüstan iki əlil təşkilatla bir əməkdaşlıq edirik. Gəncə, Qazax, yəni Zaqatala, bunlar sərhəd zonalara aid olduğu üçün layihənin biz orada 50 olan insanlar, daxil olan hər bir vətəndaş sərhədi hardan başlayır? Oradan onu həm o Gürcüstan tərəfi üçün, həm bizim əli olan insanlar üçün biz bukletlərin hazırlanmasını nəzərdə tutmuşuq. Beynəlxalq mübadilə proqramlarının iştirakçısı olan cəmiyyətin bir qrup üzvləri 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə mükafatlandırılıb. Rəhəngiz Hacızadə, Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə.